Sənədsiz tikililərin rəsmiləşdirilməsi ilə bağlı işlər aprel ayına dək tamamlanacaq. Bunu Əmlak Məsələləri üzrə Dövlət Komitəsinin sədr müavini Rüstəm Şahbazov bildirdi. Bakı şəhərində demək olar ki, 163 min obyekt daşınmaz əmlak üzrə artıq araşdırmalar yekunlaşdırılmışdır. Ümumilikdə Respublika üzrə Bakı şəhəri də daxil olmaqla 57 rayon və şəhərdə yəni bu işlər aparılır və rayon digər şəhərlərdə isə 74.600 daşınmaz əmlak artıq yerli komissiyalar tərəfindən araşdırılmışdır. Bu işlər tamamlanacaq, dediyimiz kimi aprelin bu ilin aprelinə qədər tamamlanacaq və ondan sonra müvafiq materiallar təqdim ediləcək yenidən administrasiya, hansı ki müəyyən konsept şəklində təqdim olunmuş deməli vəziyyətin, yəni bu müvafiq tikililərin rəsmiləşməsi ilə bağlı qərarlar qəbul ediləcəkdir. Bu, təbii ki, neft kontraktları ərazisinə düşməyən və habelə infrastruktur sahələrin mühafizə zolaqlarına düşməyən tikililərə aiddir.